Gecə saat 2-yə qalıb azyaşlılar hələ də internet klublardadır. Sumqayşa polis idarəsində əməkdaşları gecə saatlarında azyaşlılara qarşı geniş miqyaslı reyd keçirib. Bir neçə internet klubda və internet kafedə keçirilən reyddə maraqlı anlar yaşanıb. Polisin keçirdiyi bütün reyd internet klublarda davam edib. Həmin vaxt içəridə xeyli azyaşlılar olub. Polis əməkdaşları məkanlardan 10 azyaşlı uşağı saxlayaraq polis idarəsinə gətirib. Daha sonra internet klub rəhbərliyi ilə bərabər valideynlər də dəvət olunublar. Azyaşlılar gecə saatlarında internet klublarda olmalarını belə izah ediblər. Bu saatda, saat artıq 3-dür. Bu saatda sən internet klubda nə gəlsin? Dostlarım, işdən çıxıb gəlirəm, qalxıb gəlirəm. Valideynin yoxdur? Və soruşmurlar sənin haradasan? Bu saatda sən nə edirsən, sən haradasan? Harada durmuşdun? Nə gəzirdin bu saatda orada? Sağlamışdım. Yarım saat oldu bana. Esnek girmiş, uşağı var. 10 dakika geç girmişim. Gece vakti? Çok güvenliyim. Çıkırdım, uşağı abim gelmiş. İnternet orada da kayıt edildi zaten. Yok yok, çıkırdım. Saattan farkın var mıydı? Saata bakmadın ki, saat nesede? Kesin valideynler düşünmedi. Valideynler de övlatlarının gece saatlerinde kulüplerde olmasına göre özlerini günahkar bilirler. Bizim polis əməkdaşları sağ olsunlar, zəng edənlər. Bizim valideyn bir başı qarışır oradan, ancaq bizim polis əməkdaşlarımız sağ olsun, cavanlardır. Onları nəzarətdən buraxmaq. Gələcəyinizi düşünün, dərsinizi düşünün, vaxtınızı öldürməyin. Hər keçən öldürdüyünüz vaxta görə vaxt gələcək peşman olacaqsınız. Bir də belə halı təkrarlar, mən öz valımı aldım, bir də belə halımlar. Təkrar olmalı, ama tamamilə şəhərdən qaçır. Üçün 12 deyilə, vaxtı-vaxtı deyilə gəlsinlər. İşimlə əlaqədar, yəni səhər çıxıram, gec gəlirəm, uşaqdan sözün açığını, xəbərim var, ölçü götürərəm. Gecə saatlarında öz biznes maraqlarını düşünən bu şəxs isə mövcud vəziyyətə belə aydınlıq gətirib. Bu saatda niyə qəbul edirsən onları? 11-ə işləmiş gəldilər, 12-ə işləmişdən də bir polislər gözlətdirdilər, gözlə-gözlə belə gəlmişdir. 12-də bağlanacaq, 12-ə işləmiş gəldilər. Saat içində bağlamalısın internet klubu? 12-də. Və niyə bağlamamışdın? Sumqayşa şəhər polis idarəsindən verilən məlumata görə, saxlanılan azyaşlılarla bağlı protokol tərtib olunub və onlarla profilaktik söhbətlər aparılıb və xəbərdarlıq olunub. Daha sonra azyaşlılar valideynlərinə təhvil verilib. Məlumdur ki, internet kafelərdə maraq göstərənlər arasında üstünlüyü azyaşlı məktəblər təşkil edir. Bu sahədə ən ağırlı problem isə onların günün çox vaxtını internet klublarda müxtəlif oyunlara ayırmasıdır. Bu məsələdə internet klub sahiblərini o qədər də günahlandırmaq olmaz, çünki gecə saat 2-dir və hələ də övladının harada olduğunu düşünməyən valideynlərin məsuliyyətsizliyidir. Belə olduğu halda, bu az yaşlıların nəzarətsiz olması gələcəkdə hansısa bir cinayətkar şəxsə çevrilə biləcəyindən xəbər verir. Nizam Rəsulov, İlbir İsmayılov, Dünya TV.